diplomatik əlaqələrin qurulmasının 30-cu il dönümünü qeyd edən Azərbaycan və Türkiyə arasında münasibətlər bugün strateji tərəfdaşlığın və müttəfiqliyin ən yüksək zirvəsinə çatıb. İclası giriş sözü ilə açan Başnazir Əli Əsədov 44 günlük vətən müharibəsi zamanı Azərbaycana göstərilən siyasi mənəvi dəstəyə görə Türkiyənin rəhbərliyinə və qardaş Türk xalqına dərin təşəkkür ifadə etdi. Qeyd etdi ki, Şuşa bəyannaməsinin imzalanması Azərbaycan-Türkiyə münasibətlərini daha da möhkəmləndirərək onları müttəfiqlik səviyyəsinə qaldırdı. İki ölkə arasında dostluq və qardaşlığın nümunəvi xarakterini bütün dünyaya nümayiş etdirdi. Son illər ərzində Azərbaycan-Türkiyə əlaqələri dövlət başçılarımızın qətiyyətli səyləri nəticəsində iki tərəfli formatlar çıxaraq artıq regional faktora çevrilib. Uğurlu əməkdaşlığımız regionun inkişafına, sabitliyin və təhlükəsizliyin böyük töhfə verir. İki ölkənin müxtəlif sahələrdə, xüsusilə iqtisadiyyat, ticarət, sərmayə qoyuluşu, nəqliyyat, tranzit, enerji, sənaye, kənd təsərrüfatı və digər istiqamətlərdə uğurlu əməkdaşlığından bəhs olundu. Bildirildi ki, 2022-ci ilin yanvar-sentyabr aylarında qarşılıqlı ticarət 34% artaraq 4,35 milyard Amerika Birləşmiş Ştatları dollarına çatıb. Cari ilin 9 ayında iki ölkə arasında ümumi daşınmış yüklərin həcmi 60,2% artıb. O cümlədən tranzit yüklərin həcmi 96,3% çox olub. Azərbaycanın əsas hissəsi ilə Türkiyə arasında Naxçıvan vasitəsilə birbaşa dəmir yolu əlaqəsinin təmin edilməsi baxımından Qars-Iğdır-Aralıq-Dilucu-Sədərək-Naxçıvan-Culfa dəmir yolu layihəsinin reallaşdırılmasının mühüm əhəmiyyət kəsb etdiyi vurğulandı. Zəngəzur dəhlizinin açılması və Naxçıvana dəmir yolunun çəkilməsi nəticəsində Azərbaycan-Türkiyə iqtisadi-ticari əlaqələrinin genişlənəcəyinə də əminlik ifadə olundu. Azərbaycan-Türkiyə tərəfdaşlığının son illərdə daha da möhkəmləndiyini bildirən Fuad Oktay, iki ölkənin həyata keçirdiyi birgə irimiqyası layihələrin, xüsusilə nəqliyyat və enerji sahələrindəki təşəbbüslərin bölgə üçün böyük önəm daşıdığını qeyd etdi. Türkiyə-Azərbaycan Hükümətlər Arası Qarma Ekonomik Komisyonu toplantısı ölkələrimiz arasında ticari və ekonomik ilişkiləri dəyərləndirmə və geliştirmə fırsatı bulduğumuz önəmli bir mekanizma. Biz bu kapsamda İkili ticari ilişkilerimize önemli katkılar sağlayacağına inandığım, teknik heyetlerimizin özverili çalışmalarıyla hazırlanan eylem planına ayrıca önem vermekteyiz. İclasda Azərbaycanla Türkiyə arasında qarşılıqlı faydalı əməkdaşlığın bütün istiqamətlərdə genişləndirilməsi perspektivləri müzakirə olundu. Gündəlikdə duran məsələlərə dair məruzələr dinlənildi. Sonda Azərbaycanın baş naziri Əli Əsədov və Türkiyənin vitse prezidenti Fuad Oktay Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında iqtisadi əməkdaşlıq üzrə birgə hökumətlərarası komissiyanın 10-cu iclasının protokolunu və əməkdaşlığın bir sıra sahələrini əhatə edən fəaliyyət planlarını imzaladılar. Sədaqət Süleyman, Vüqar Həsənov, AzTV Xəbər.